çıxar məsələsi gündəmdə deyil. Niyə bəy, nə dəyişdi sizcə? Həm nüvə ilə bağlı əvvəlki ritorika yoxdur, həm də danışıq məsələsi. Qərbin təzyiqindən mi qorxdu, yoxsa özünün gücsüzlüyü mü onu belə bir nəticəyə gətirdi? Səmiş xanım, ümumiyyətlə, o Kurskun qubernatoru ilə o danışıq gedir də bunların arasında. Həli. O vizyon danışıq gedirdi. Mən onda da gördüm. Həm həmin o vilayətin qubernatoru, həm də Putində böyük bir gərginlik var idi, bir narahatçılıq var idi. Putin danışa bilmirdi. Elə bilən ki, narahat idi. Yəni mən Putini bu qədər narahat olduğunu hələ görməmişdim. Otduğu yerdə bir neçə dəfə pozisiyasını dəyişir, qolunu, yəni qurcuxurdu. Dəhşət özdə qurcuxurdu. Hiss olunur ki, böyük bir siqnallar var, böyük narahatçılıqlar var. Mən bayaq çox gözəl qeyd elədiniz ki, artıq Almaniyanın tankları Moskvanın mərkəzinə yaxınlaşır. Yəni məsələ nədir? Burada indi Putinin olduqca hiyləgər addımları da olur Putinin. Əslində ola bilər ki, belə bir fon da yarada bilər ki, narahatdır. Amma əslində başqa bir addımlar da ata bilər. Yenə qeyd edirəm ki, B planı var deyirsiniz, yəni nəsə? Necə? Yenə B planı mı var? Əlbəttə ki. Dünyaya göstərir ki, mən narahatam, amma əslində isə digər başqa bir Putinin hiyləgər plan içərisində. Hər zaman olubdur B planı. Amma indi bu B planı nədən ibarət ola biləcək? Ya böyük qırıcı silahlardan olacaq istifadə olunmalıdır, ya da bayaq qeyd elədiyim kimi Çin sərhədində istifadə olunmuş həmin o yandırıcı, dağıdıcı o silahlardan istifadə oluna bilər. Amma yenə deyirəm, vəziyyətin gedişatından çox şey asılıdır. Əgər Ukrayna qoşunları dayansalar, bununla kifayətlənsələr, bəlkə də hardasa nə iləsə kompensasiya edə bilər Putin. Yox, əgər həqiqətən davam edərsə Moskvaya doğru, Moskva ilə Kurskun arasında neçə 100 kilometrdir? Heç 150-200 kilometr bəlkə yoxdur. Bu baxımdan, yəni əgər İranla əməliyyat davam eləsələr, artıq məcbur olacaqdır ki, Putin Kremli Moskvanı paytaxtı xilas eləsin. Amma hal-hazırda vəziyyət gərgindir. Putin narahatdır. Moskvanın demək olar ki, taleyi həll olunur. Əslində belə baxanda hiss olunmur, çalışırlar həm televizyon vasitəsilə, həm belə təbliğat vasitəsilə belə göstərsinlər ki, heç nə yoxdur, sanki narahatçılıq yoxdur Moskvada. Suicid po planu. Moskvada həyat davam eləyir. Bu belə deyil, bu belə deyil. Çünki əks tərəfin verdiyi informasiyalar və faktlar onu sübut eləmir. Bu baxımından indi Putinin getdikcə nüvə silahından nə üçün istifadə eləmir? Təbii ki, nüvədən silahından istifadə eləmək bu boşuna elə məsələ deyil. Əgər istifadə olunarsa, bunun digər tərəfi də var. Bu digər tərəfində indi ölçür-biçir ki, güc qalmayıb. Yəni, bundan sonra nə edəcəkdir? Yəni, nüvə silahından sonra o izə bir şey yoxdur ki. Baxımından ona görə Putinin biraz bu ritorikasında, Medvedevin də ritorikasında nüvə silahının istifadə olunması yox, var. Yox, var. Elə mən dünən də eşitdim. Belə bir informasiya, belə yüngül üstündən keçdilər. Amma o nüvə silahın istifadə olunması gündəmdədir. İndi hansı çapda olacaq, hansı ölçüdə olacaq, mən bunu da deyə bilmərəm.